İslamda mərhəmət, birlik və bərabərlik var. Şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur. Olan Allahın adı ilə. Salam dəyərli televiziya tamaşaçıları. Sevilən Space televiziyasında mübarək cümə gecəsində dualarımla xoş gördük sizləri. Əziz inam sevərlər, hər birinizin gecəniz xeyir olsun. Əziz dostlar, bugünkü mövzumuz İslamda inanmaqdır. İnamın bu dəfəki qonağı hamımızın sevimlisi, dəyərli ilahiyyatçı alim Hacı Şahin Həsənlidir. Dəyərli Hacı Şahin müəllim, buyurun. Hacı, xoş gəldiniz. Çox sağ olun, sağ olun. İnşallah yaxşısınız. Sağ olun, siz necəsiniz? Allah mühafizə etsin, şükürlər olsun. Mən proqramın inan verişinin hər cümə canlı efirində bunu deyirəm və bunu deməkdən də qürur duyuram. Düşünürəm ki, ideoloji baxımdan da ən gözəl ilə marifləndirməyə xidmət, bax, bu indi deyəcəklərimdir. Hər hansı bir kəsin ki, qəlbi məmləkətinə, millətinə, dövlətinə, dininə sevgi ilə doludur, ona dualarla bəzənibsə, o qəlb hər zaman fərəhli olar. Çünki məmləkətini, dövlətini, bayrağını sevmək elə imandandır, elə inanmaqdandır. Bilirsiniz, mövzumuz inamla bağlıdır. Amma mən ilk olaraq, bilirsiniz, hər canlı efirdə bunu söyləyirəm şəhidlərimizlə bağlı. Bugün Azərbaycanımızın, torpaqlarımızın azadlığı uğrunda qəhrəmancasına şəhid olan, milli ordumuzun qəhrəman heyət üzvlərindən olan, əskərlərindən olan Rauf Vəliyevin, Fəxrəddin oğlunun şəhadətə qovuşduğu gündür. Mən Rauf qardaşımızın timsalında bütün vətən şəhidlərini rəhmətlə anmağı özümə borc bilirəm və onların doğmalarına uca Allahdan səbir, dözüm, bütöv, firavan, Qarabağlı Azərbaycan deyirəm. Amin. Allah razı olsun. Nədir İslamda inanmaq? Mən bilirəm, dərhal inanmaq deyəndə inanmağın kökündə itiqad dayanır, Allahına, onun Peyğəmbərinə bağlılıq dayanır. Amma daha geniş anlamda ilk ağla gələn nədir? İnan proqramının adı ilə də uyğundur bizim mövzumuz. Bəli, mənim üçün də çox maraqlıdır bu gün. Bəli. Və doğrudan da gerçək inamı təbliğ edirsiniz, inancı, imanı təbliğ edirsiniz. Günümüzdə olduqca zəruri, önəmli bir işdir bu bugünkü gündə. Sizə bir daha dəfələrlə demişəm, bir daha da minnətdarım. Sizlər sağ olun ki, bu işimizə bizə ideoloji baxımdan yardım edirsiniz. Çox sağ olun, bu mübarək işdə vəsilə olduğunuz üçün. Allah razı olsun. Və şəhidimizə də Allahdan rəhmət diləyirəm. Bu veriliş Azərbaycanda şəhadət məktəbinə, şəhidliyi zirvəsinə uzalan insanlara öz sayğısı ilə, hörməti ilə seçilən bir proqramdır, verilişdir. Hər verilişdə demək olar ki, hər verilişdə biz şəhidləri siz yad edirsiniz və biz də sizin dualarınıza qoşuluruq. Allah bütün vətən yolunda, torpaq yolunda şəhid olan əziz övladlarımıza rəhmət eləsin, ailələrinə səbir versin, o cümlədən Rauf qardaşımıza da rəhmət eləsin. İndi ailəsi də bizi izləyirsə, onlara baş sağlığı verirəm bir daha və Allah onların başını uca eləsin həmişə. Amin, inşallah. İnam geniş bir mövzudur. İnsanın inamsız yaşaması mümkün deyil və elə iman dediyimiz Quran-ı Kərimdə iman kimi işlənən kəlmənin də tərcüməsi Azərbaycan dilində inam kimi ifadə oluna bilər. Yəni, insan inanmalıdır. İnam insanın fitrətindən gələn bir amildir. İnsan elə yaranıb ki, onun fitrəti imanla yoğrulub, inamla yoğrulub. Tək Allaha olan inam, insanlara olan inam, müqəddəslərə olan inam insanın həyatının hərəkət verici amillərindən biridir. İnamsızlıq bədbinliyidir, əhval-ruhiyyənin pozulmasıdır. İnamsızlıq insanı ümitsizliyə sürükləyirsə,
İnam insana yaşamaq üçün həvəs yaradır, yaşamaq həvəsi verir insan. İnamla mövcud olur. İnsanı digər canlılardan fərqləndirən xüsusiyyət şuurlu inamdır. İnsan öz şuuru ilə, düşüncəsi ilə yol seçir özünə və nələrəsə inanır, hansısa amallar uğrunda yaşayır və bu insana xas xüsusiyyətdir. Ona görə bir cümlə ilə desək, inam insanı digər canlılardan fərqləndirən ən əsas xüsusiyyətlərdən biridir. Burada söhbət şuurlu inamdan gedir. Yəni, yanlış inamdan gedir. Bu insanın üstünlüyünün amillərindən biridir. Təşəkkür edirəm. Çox gözəl və mükəmməl bir başlanıcıq oldu. Mən bilirəm, Allah sizdən razı olsun. Mən Aram xanım redaktoru. İndi çoxlu sayda zənglər var, yazışmalar var. Öncə xanım redaktoru biz dinləyək, yenidən qayıdacaq. Xanım redaktor, buyurun. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Salamlayırıq sizi. Artıq verilişimiz başlayandan Valeh mənim zəng eləyib sual vermək istəyir. Amma sponsorlarımız haqqında məlumat verəndən sonra. Buyurun xanım redaktor. Verilişimizin baş sponsoru böyük mangal restoranıdır. Ailəliklə halal süfrə ətrafında oturmaq istəyənlər. Siz gözəl bir məkanda, milli üslubda bəzədilmiş böyük mangal restoranında ən gözəl təamları dada bilərsiniz. Peşəkar aşbazların halal məhsullardan hazırladıqları yeməklər sizi valeh edəcək. Öz doğmalarınızla gözəl günlərinizi böyük mangal restoranda keçirməklə buranın daimi müştərisinə çevrilib güzəştlər əldə edə bilərsiniz. Restoranda spirtli içkilər qadağandır. Böyük mangal restoranı Qoşa Qala qapısından içəri şəhərə gedən yolda sol tərəfdə Güllə küçəsi 20 ünvanda yerləşir. Təşəkkür edirik verilişimizin baş sponsoru olan Böyük Mangal restoranına. Digər sponsorumuz isə Ovqat kalbasalarıdır. Sağlam qida və gözəl əhval ruhiyyə. Bu hissləri sizdə ancaq və ancaq Ovqat yarada bilər. Sizin Ovqatınız. Yetər ki, dadasız. Bundan sonra yalnız Ovqat barədə düşünəcəksiniz. Daima süfrənizdə onu görmək istəyəcəksiniz. Ekoloji təmiz məhsulumuz olan Ovqat kalbasalarını. Bu kalbasalar həm təbii qida, həm də halal məhsuldur. Yerli məhsulumuz olan Ovqat, Ovqatla əhvalınız yenilələr. Ağzınız dada gələr. Təşəkkür edirik verilişimizin sponsor olan Ovqat kalbasalarına. Xanım redaktor, Allah razı olsun. Rəbbimiz İnam komandasını və xalqımızı qorusun. Mən də vəfama sədaqət göstərərək bir sponsorlarımıza, öncə Böyük Mangal restoranına, onun dəyərli rəhbərliyinə və inanslı komandasına öz salam və dualarımı göndərirəm və açıq şəkildə çağırış edirəm ki, bütün inananlara ki, həqiqətən də Böyük Mangal restoranı İslamın gətirdiyi dəyərlərlə mənəvən silahlanmış bir komandadır. Orada halal nemətlərlə, halal süfrələrdə ailəcə oturmaq üçün gözəl zəmin var. Mən özüm ailəcə və digər dəyərli ilahiyyatçı dostlarımızla da biz böyük mangalda rahat bir şəkildə istirahat edə bilirik. Və xüsusi olaraq bildirmək istəyirəm ki, böyük mangalda nəinki spirtli içki verilmir, hətta böyük mangala spirtli içkilərin gətirilməsi yasaqdır. Allah onları ruzu bərəkətlə müjdələsin. İkinci sponsorumuz Ovqat haqqında xüsusi olaraq söyləmək istəyirəm ki, Ovqat şəxsən mənim imanımın, inancımın və ilahi təslimiyyətimin gücü ilə seçimimdir. Çünki mən hər zaman məmləkətinə, dövlətinə, bayrağına xidmət göstərən, əməli ilə işi, missiyası uyğun gələnlərə üstünlük verirəm. Ovqatı ona görə mən həm də dəyərli Hacı Şahin mənim seçdim ki, Ovqat dükanlarda qalan mallarını yenidən yığıb gətirib istehsala göndərmir. Ovqat hər bir addımda Allahın razı qalacağı əməllə mənəvən silahlandığına görə Ovqatı seçdim və biz Ovqatdan qidalanırıq. Şəxsən bu səhər mən öz ailəmlə bərabər Ovqatın halal məhsullarından qidalanaraq məmləkətimizə, dövlətimizin varlığına, eləcə də şəhidlərimizin mübarək ruhlarına dualar etmişəm. Uca Allah sponsorlarımızı qorusun. Mən də bunu əlavə eləmək istəyirəm ki, Seyid Camalın seçimi çox güman ki, ədalətli olar və mənim də məlumatım var və xeyir bərəkət arzu edirəm. Bu xeyir işə vəsilə olduqları üçün hər iki sponsora təşəkkür edirəm. Allahdan onlara bol və halal ruzu arzu edirəm və halallığına da özüm şəxsən zəmanət verə bilərəm. Allah sizdən razı olsun, təşəkkür edirəm. Buyurun, Valeh müəllimə eşidək sualını. Buyurun. Eşidir Valeh müəllimə. Salam əleykum. Valeykum əsalam, Valeh müəllim. Deməli, bu bizdə belədir ki, inan verilişinə hər birimiz şəhid ailəsi olaraq çox inanla baxırıq, izləyirik və bir çox şeyləri öyrənirik. Allah razı olsun sizə. Bir sualım var idi sizə. Buyurun. İstəyərdim onu bir... Buyurun. Direk. Şəhidliyə gedən zaman yolla bağışlayayım biraz özünü. Buyurun, estağfurullah. Canlı efirdir. Çox rahat bir şəkildə söyləyin. Allah sizdən razı olsun. Şəhidli yoluna başlandığında da bir inan var. Bəli. Şəhidliyə gedən yolda getmək inamsız mümkündürmü?
Təşəkkür edirik sizə. Allah sizdən razı olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. İnam verilişinin başlıca prinsipi mənəvi dəyərlərimizin içərisində xüsusi olaraq şəhidlik müəssisəsinin varlığını, onun qədəri ilə bərabər Allah qatında uca zirvəsini insanlara anlatmaq və o hissləri yaşatmaqdan ibarətdir. Və bu gün də hər verilişimizdə demək olar ki, şəhid ailələri, şəhid doğmalarının zəng etməsi. Mən bunu xüsusi olaraq demək istəyirəm. Siz bilirsiniz, bu gün bir mənalı olaraq bunu deməkdən qürur duyuram ki, inam verilişinə 657 nəfərdən artıq şəhid doğması şəxsən mənim özümə məktub yazıb. Məncə, bu vətənimizin, dövlətimizin, bayrağımızın varlığı uğrunda mücadiləmizin nurunun işığıdır. Buyurun, sual eşitdiniz. Bəli, şəhid ailələrindən növbəti dəfə yəni zəng elədilər və bir daha bütün şəhidlərimizə və onların da şəhidlərinə, ailələrindən şəhid olan şəxsə Allahdan rəhmət diləyirəm. Şəhidlik heç şübhəsiz ki, inamla başlayır və inamla da sona çatır, yəni şəhidlik yolu. İnsan inanmasa şəhadət zirvəsinə ucala bilməz. Şəhidlər seçilmişlərdir və inam dərəcələrinə əsasən seçilirlər. Başqalarından inanclarına, inamlarına görə fərqlənirlər. Şəhidliyin başlıca şərti inanmaqdır. Haqq yolunda vətəni qorumaqdır, torpağı qorumaqdır. Yəni, Allah yolunda insan vətənini, torpağını qoruyursa, bu yolda öldürülürsə, böyük bir zirvəyə ucalır, şəhadət zirvəsinə ucalır və məhz bu səbəbdən, şəhidin inamının gücü səbəbindən qeyd edirlər ki, şəhidlər axirətdə sorğu-sual olunmaz. Şəhid öz inamını qanı ilə təsdiq etmiş bir şəxsdir. İnandığını sözdə yox, əməldə təsdiq etmiş bir şəxsdir. Çünki bugün çox adamlar inamdan, imandan danışa bilər. Elədir. İnsanları inama dəvət edə bilər, imana dəvət edə bilər. Amma əməllə sözün vəhdəti olduqca zəruri məsələdir. İlahi övliyalara xas xüsusiyyətlərdən biri budur ki, az danışardılar, çox əməl edərdilər. Və bugün təəssüf ki, bu belə insanların sayı o qədər də çox deyil. Yəni, çox adam ağız dolusu inamdan, inancdan danışa bilər, amma əməllə inamı təsdiq etmək o tamamilə fərqli bir məsələdir. Və bunun ən bariz nümunəsi şəhidlərdir. Çünki şəhidlər elə bir əməl edirlər ki, orada qeyri-səmimi ola bilməzlər. Onlar qanlarından, canlarından sevgili vətən torpağı uğrunda keçirlər və bu inamın zirvəsidir, inancın zirvəsidir. Təşəkkür edirəm. Həm də öncə söylədiniz, mən bunu dəfələrlə söyləmişəm, canlı efirdə də, hərbi hissələrdə belə söyləyirəm, bir vaxtaşı birisiz görüşlərə gedirəm. Mən söyləyirəm, deyirəm ki, vətəninin, dövlətinin varlığı uğrunda şərəfli mücadilənin önündə olanlar, canımız qüdrəti əlində olan Rəbbimiz tərəfindən seçilənlərdir. Onlar Rəbbinin diktəsi ilə, qəlblərindəki imanının gücü ilə bu vətəni qorumaq imandandır prinsipi ilə silahlanıblar. Mən bunu aprel döyüşlərində gördüm. Çünki o aprel döyüşlərində şəhid olanların bir neçələri ilə siz bilirsiniz şəxsən, mən özüm ailəmlə bərabər təmasda olmuşdum. İnanın, onların qəlblərindəki vətəninə, dövlətinə, bayrağına sevgi imanının o qırılmaz telləri ilə bağlıdır. Tamam. Rəbbim o telləri heç zaman qırmasın. Amin. Buyurun, xanım redaktor. Çox sağ olun. Hal-hazırda qısa reklam fasiləmiz var, sonra davam eləyəcəyik. Təşəkkür edirəm, xanım redaktor. İslamda mərhəmət, birlik və bərabərlik var. Şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur. Reklamlar bitdi, verilişimiz davam edir. Nəzərinizə çatdırım ki, verilişimizin baş sponsoru Böyük Manqal restoranıdır. Ailəliklə halal süfrə ətrafında oturmaq istəyənlər, siz gözəl bir məkanda, milli üslubda bəzədilmiş Böyük Manqal restoranında ən gözəl təamları dada bilərsiniz. Peşəkar aşbazların halal məhsullardan hazırladıqları yeməklər sizi valeh edəcək. Öz doğmalarınızla özəl günlərinizi Böyük Manqal restoranında keçirməklə buranın daim müştərisinə çevrilib güzəşlər əldə edə bilərsiniz. Restoranda spirtli içkilər qadağandır. Böyük Manqal restoranı
restoranı Qoşa Qala qapısından içəri şəhərə gedən yolda sol tərəfdə Güllə küçəsi 20 ünvanda yerləşir. Təşəkkür edirik verilişimizin baş sponsoru olan Böyük Manqal restoranına. Verilişimizin digər sponsoru isə Ovqat kalbasalarıdır. Sağlam qida və gözəl əhval ruhiyyə. Bu hissləri sizdə ancaq və ancaq Ovqat yarada bilər. Sizin Ovqatınız yetər ki dadasız. Bundan sonra yalnız Ovqat barədə düşünəcəksiniz. Daima süfrənizdə onu görmək istəyəcəksiniz. Ekoloji təmiz məhsul olan Ovqat kalbasalarını. Bu kalbasalar həm təbii qida, həm də halal məhsuldur. Yerli məhsulumuz olan Ovqatla əhvalınız yenilənər, ağzınız dada gələr. Təşəkkür edirik verilişimizin sponsoru olan Ovqat kalbasalarına. Və keçid alaq tamaşaçı suallarına telefon xəttində Solmaz xanım gözləyir. Buyurun. Eşidirik Solmaz xanımı. Alo. Bəli Solmaz xanım. Axşamınız xeyir. Axşamınız xeyir olsun. Çox gözəl, maraqlı bir mövzu qoymuşsunuz. Təşəkkür edirəm. Allah razı olsun xanım, çox sağ olun. Çox sağ olun. Sizə bir sualım var. Buyurun, buyurun xanım. Allah eşqi nədir, məhdi? Təşəkkür edirəm. Nə deyə bilərsiniz? Anladım, təşəkkür edirəm, çox sağ olun. Allah sizdən razı olsun. Gözəl gününüz olsun. Buyurun. Çox belə deyək, geniş cavab tələb edən bir sualdır. Bizim də o qədər fürsətimiz yoxdur. Bəli. Allah eşqi insanın fitrətindən gələn bir bağlılıqdır. İnsan tövhid fitrəti əsasında yaradılıb və insanın qəlbi Allahı axtarır əslində. Bilirsiniz, biz müxtəlif istiqamətlərə yönəlirik, müxtəlif şeylərin məhəbbətini ürəyimizə daxil edirik, bəzən bu məhəbbəti dünyaya yönəldirik. Amma öz dəyərini bilən insan anlayır ki, onun qəlbinin müştərisi yalnız Allahdır. Yəni, onun qəlbi, ruhu o qədər əzəmətlidir ki, yalnız Allah insanın qarşılığı ola bilər. İnsan yalnız Allahı sevməklə öz dəyərini dərk edə bilər. Yəni, hər bir insanın öz daxilinə başvurması və öz dəyərini bilməsi nəticəsində Allah eşqi yaranır. Allah məhəbbəti hədislərdə var ki, dünya məhəbbəti və Allah məhəbbəti bir-biri ilə ziddir. Onlar bir qəlbdə heç vaxt toplana bilməz. Yəni, dünya məhəbbəti qəlbi tərk etdiyindən sonra Allah eşqi qəlbə daxil ola bilir. Və dünya məhəbbətinin son toxumu ürəkdən çıxmamış, Allahın sevgisi insanın qəlbinə daxil ola bilməz. Yəni, Allah eşqi əldə etmək üçün insan uzun müddət özü ilə mücadilə aparmalıdır, öz nəfsi ilə savaşmalıdır. Özü özündən azad olmayan insan... Üzr istəyirəm, məni tərk etmədən ilahi eşqin şərbətini içmək olur mu? Çox gözəl. Elə bunu demək istəyirdim ki, bəli, məndən azad olmamış, insan özü özündən azad olmamış, ilahi eşqin şərbətini dada bilməz. Yəni, siz özünüzə sualınızla cavab minnətdaram. Çox buyurun, sağ olun, hal-hazırda tamaşaçı sualı olacaq. Eşidək tamaşaçımızı. Buyurun. Əvvəla, salam əleyküm, axşamınız xeyir. Çox sevindim ki, mənə də bu verilişə qoşuldum. Mənim bir sualım ola bilər ki, sizlərə. Ola bilər ki, mən yəni səni ürəkdən sevirəmsə, ürəkdən sənə, yəni ürəkdən sevirəmsə, səni istəyirəmsə, sən ki, mənə qarşı aqressiv oldun, yəni ürəyim sındı da, mən sizə qarşı olan hörmətim, yəni sındı, söndü. Yəni, bu sual verərdim ki, bunu yenidən bərpa eləmək olarmı, ya yox? Təşəkkür edirik, işıqlı bacımıza minnətdaram. Sualı işitdiniz, çox maraqlı sualdır, həqiqətən. Ümumiyyətlə, biz günümüzdə öz üzərimizdə də belə proseslər baş verir. Bəli, çalışmalıyıq, inamı qırmayaq, heç kəsin inamını. Çox qəlb sındırmaq, inama, eytimada hörmətsizlik etmək, eytimadı qırmaq çox mənfi bir xüsusiyyətdir. İnsanın bizə olan, insanların bizə olan inamını doğrultmaq bizim bir ilahi vəzifəmizdir. Ona görə də insanlar məsuliyyətli davranmalıdır. Xüsusilə cəmiyyətdə inanc insanı kimi tanınmış adamlar, dinə, mənəviyyata bağlı insanlar kimi tanınan insanlar inam məsələsindən sui-istifadə etməməlidirlər. Və qəlb qırmaqla insan inamı, məhəbbəti sarsıdırsa, onun bərpası uzun müddət çəkir, bəzən isə mümkün olmur. Bilirsiniz, amma hər bir halda kimdənsə səhv addım görürüksə, kimsə bizim məhəbbətimizin qarşılığını vermirsə, biz soyumamalıyıq. Yəni, keçmiş verilişlərdə də, keçən vaxt verilişlərdə də biz bunu qeyd etmişik ki, böyük insanlar sevir və təmənnasız sevir, qarşılıq gözləmədən sevir və qarşılıq gözləmədən insanlara xidmət edir. Təbii ki, insanların vəzifəsi qarşılıq göstərməkdir, minnətdarlıq etməkdir, amma bunu anlamırsa bəzi insanlar, biz məhəbbətimizdən əl çəkməməliyik. Övliyaların xüsusiyyəti
bundan ibarət olub ki, onlar insanlara məhəbbət göstərib və qarşılığında əzab, əziyyət çəkiblər. Peyğəmbərimizin öz həyatı buna ən bariz nümunədir. Yəni, o qədər yaxşılığın, mehribancılığın, mərhəmətin müqabilində insanların bir çoxundan pisliyi görüblər, amma heç zaman məhəbbətləri azalmayıb insanlara və artıb və bunun qarşılığını görməyəndə də yorulmayıblar və sarsılmayıblar. Allah razı olsun, mən bir Allah dostu tanıyıram. O sarsılanda və üzüləndə hər zaman belə deyər, Allahım, mən məmləkətimi, mən dövlətimi, mən bayrağımı, mən şəhidimi, məni incidənlərə görə deyil. Mən sənin rizan üçün sevirəm. Məni incidənlər üçün məni bu məmləkətə, bu dövlətə, bu bayrağa, bu şəhidə daha çox bağla deyir. Siz də o şəxslərdənsiniz. Nə qədər ki, məmləkətimizdə bu cür inanc insanları var, onlar gecənin zülmət qaranlıqlarında ayağa durub məmləkətinə, dövlətinə, bayrağına, prezidentinə, dövlətin milli mənafiələrinə dualar edəcəklər. Onda yalancı inanca sarılan, məmləkətində, dövlətində təfriqə salmaq istəyənlər dərhal dövlətimizin gücü ilə həm də cəzalanacaqlar. Mən yerində oldu deyə bunu deməliyəm xüsusi olaraq. Yaxşı, bu inancdan sui-istifadə edib insanları məmləkətimizdə, dövlətimizdə təfriqiyə aparmaq istəyən o inamı və inancı istismar edənlərin ahirətdə hesabı nədir? Bunu söyləyirəm. Hesab edirəm ki, ən böyük cinayətlərdən biri inancdan sui-istifadə etmək, təfriqə salmaq, insanları radikallığa sürükləmək, insanları öz dövlətinə qarşı, öz xalqına qarşı çıxarmaq. Bu radikal cərəyanların əsas missiyası bundan ibarətdir. İnsanlar arasında inamsızlıq, qarşılıq yaratmaq. Yəni, bu Allah qatında da böyük cinayətdir, böyük bir günahdır. O insanlar bağışlanmaz günah edirlər. Əgər tövbə etməsələr dünyadaykən, yollarından dönməsələr, yəni çox şiddətli əzab onları gözləyir. Necə ki, dünyada da onlar həm cinayət məsuliyyətinə cəlb olunur. Yəni, bu işin nə dünyada bir aqibəti var, nə axirət. Təşəkkür edirəm. Mən səhv etmirəmsə, Rum surəsindədir. Canımız qüdrəti əlində olan Rəbbimiz söylüyür ki, belələrin son yeri əlbəttə ki, cəhənnəmdir. Bəli, şübhəsiz. Belə söyləyə bilərik. Bəli, bəli, şübhəsiz. Onu mən söyləyim. Günaha varsa mənim zəhmə qalır. Quran-ı Kərimin ayələrinə əsasən təbii ki, ağıl da bunu hökm edir ki, insanlar arasında inamsızlığı və insanlar arasında radikallığı, düşmənçilik toxumunu səpən, onları təbliğ edən insanların aqibəti də şübhəsiz. Çox minnətdaram, minnətdaram. Buyurun xanım. Telefon xəttində tamaşaçımız var, eşidirik. Eşidirik. Axşamınız xeyir olsun, sərhədli qardaşlarım. Mən sual vermək istəyirdim ki, Allaha inan böyük bir şeydir. Əlhəmdülillah, Allahımıza inanırıq. Sadəcə olaraq, bir dənə sizə sualım var ki, inşallah Ərbəyin səfəri vardır. Ərbəyin səfərinə dəvətliyik. Mənim çox böyük, yəni ki, sıxıntılarım var, xəstəliklərim vardır. Amma Allaha inanım olaraq İmam Hüseyin ziyarətinə, Kərbəla ziyarətinə gedirəm. Bu yolda Hacı Şahinin möcüzələri çox mənə kömək elədi və Hacı qardaşımdan halallıq almaq istəyirəm. Bu yolda mənə halallıq versin ki, yəni o cür bu gözəl yolu getməyi mənə sevdirdi. Allah Rəbbim, təşəkkür edirəm ona və çox həyəcanlıyam. Allah razı olsun deyirəm. Təşəkkür edirik, Allah razı olsun. Rəbbimiz bütünlüklə hər zaman deyirəm, ziyarətə gedən adamların kimliyinə nasıl olmayaraq və ziyarətin ən alisi Kəbi Mükərrəmiyyədə, Məscid-i Nəbidə, bütün o ziyarətlərə gedən hər hansı bir şəxsin əgər içində Allah işqi ilə bərabər vətəninə, dövlətinə, bayrağına, şəhidinə duaları daşıyacaqsa, mən belə söyləyirəm, Rəbbim o ziyarəti qəbul etsin. Buyurun. Mən də bacımıza Allah qəbul eləsin deyirəm. Halallıq istəyir sizdən, tutvələrinizdən qidalanım. Çox insanlar yaşayıb Azərbaycandakı Kərbəla ziyarəti həsrəti ilə dünyadan köçüblər, onlara nəsib olmayıb. Bugün şükür Allaha ki, bu imkanlar var və insanlar Kərbəlaya yola düşürlər bu günlərdə Ərbəyin ziyarətinə. Doğrudan da ən böyük bir izdihamlı ziyarətlərdən biridir dünyada. Milyonlarla insan bu ziyarətdə iştirak edir və o bayraqlar arasında Azərbaycanımızın üç rəngli bayrağını görəndə insan fərəh hissi keçirir. Zəvvarlarımızdan xahiş edirəm ki, o ziyarətlərdə
Onsuz da bu dualar edilir. Bir daha öz adımdan xahiş edirəm ki, vətənimiz üçün, torpağımız üçün, ordumuz üçün dualar etsinlər, şəhidlərimizi yad etsinlər. Hı. Çünki şəhidlər sərvəri İmam Hüseynin ziyarətində şəhidlər mütləq yad edilməlidir və şəhid ruhları orada dolaşır yəqin ki və qiyamət günü İmam Hüseyn şəhidlərin hamısının bir-bir əlindən tutub öz yanına aparacaq. Allah yanında ən uca məqama çatacaq şəhidlərimiz və bacımıza da hər haqqım varsa halal edirəm. Mən ondan da xahiş edirəm, halal etsin və orada həm bizim üçün, həm elə inam proqramı üçün dua etsin. Həm Seyid Cəmal özündən dua istəyirlər, amma hər halda İmam Hüseynin qəbri üstündə, onun üçün də və hər birimiz üçün dua etməsini xahiş edirəm. Allah bütün ziyarətdə gedənlərin ziyarətini qəbul etsin və arzusunda olanlara nəsib etsin. Allah razı olsun, xanım redaktor. Üzr istəyirəm, xanım redaktor. Mən bir şey xüsus olaraq demək istəyirəm. Ağlım kəsənindən düz olana demişəm. Bu mənim üçün yeni deyil. Zəvvar sizdən dua istəyir, halallıq istəyir. Azərbaycan şəhidlik, müasir Azərbaycan şəhidlik müəssisəsinin qəhrəmanlarının həyatını nəzər salanda mən şəxsən tanıdığım onlarla şəhadət kəfəni geyinən insanlar var ki, onlar sizin xütbələrdən bəhrələniblər. Onlar Suriyada, onlar İraqda deyil, onlar Qarabağımızın azadlığı uğrunda qəhrəmanlıq səlnaməsini yazanlara çevriliblər. Mən bu arada öz həyatımızda vaxtı ilə gəlib o şəhadət kəfənini sanki hazırlaşırmışlar, xəbərimiz yox imiş. Mən o qəhrəmanları xatırlayıram. Hə. Mən Eldəniz Sadıqovu xatırlayıram, Allah rəhmət eləsin. Allah rəhmət mən Cəmal İbrahimovu xatırlayıram. Mən İtibar İsmailovları xatırlayıram. Mən Fred Asifləri xatırlayıram. Yəni bu müəssisə həqiqətən də bizlərə vətən və dövlət uğrunda savaşmaq imandandır prinsipinə bizi yaxşı anlamda düçar etdi. Yaxşı anlamda düçar etdi. Bizi sehirlədi, bizi ağışına aldı. Bizi vətənin və dövlətin bayrağın varlığı uğrunda savaşmaq imandandır düşüncəsini qəlbimizə, könül dünyamıza daşıya bildi. Ona görə bu məsələlərdə, xütbələrdə sizin ayrıca xidmətləriniz var. Mən sizə təşəkkür edirəm. Buyurun xanım redaktor. Çox sağ olun. Bir tamaşaçı sualını səsləndirmək istəyirəm. Yazır ki, mən Şamaxı rayonundanam. Bakıda müəllimə işləyirəm. Rayona gedəndə yol kənarında ziyarətgah var. İnsanlar ora ip bağlayır, niyyət edir. Belə inanc nə dərəcədə doğrudur? Elvira Səmədli yazır. Allah razı olsun. Biz buradan doğma Şamaxımıza salam və dualarımızı göndəririk. Biz bu ipləri necə edək dağıdaq? Buyurun. Bilirsiniz, ziyarətgahlar Azərbaycan arasında çoxdur. Bir çoxları hətta dövlət vəsaiti hesabına təmin olunur. Bəli, dövlətimiz himayə edir birbaşa. Bəli, yəni bu ziyarətgahlar bizim həm də tarixi, mədəni irsimizdir. Eyni zamanda inanc yerimizdir. Belədir. Amma təəssüf ki, inama, inanca xurafat qarışır. Bəzən yox, bir sıra hallarda bununla rastlaşırıq ki, insanlar hansısa ağaclara ip bağlayır, hansısa niyyətlər edir və hansısa daşın üzərində oturur, yəni bəzi yerlərdə var və bu bunların heç bir dini, elmi və məntiq əsası yoxdur. Heç bir əsası yoxdur və bu hallara qarşı birgə mübarizə aparmalıq. Çünki xurafat dinin özünü gözdən salır, inancın özünü sual altına aparır. Xurafat insanı inkişafdan saxlayır, insanı cahilliyə sürükləyir. Ona görə də dinimiz məntiq dinidir, ağla söykənən dindir. Peyğəmbərimizə buyurulur ki, insanları Rəbbinə doğru çağır hikmətlə, yəni dəlillərlə, sübutlarla, ağıl vasitəsilə insanları doğru yola yönəlt. Ona görə bu kimi halların hər hansı bir əsası yoxdur. Ziyarət edirlərsə Fatihə oxunur, Allah övliyasının ruhuna namazlar hədiyə edilir. Namaz Allaha qılınır, amma namazın savabı, ibadətin xeyrinin savabı bəli, bir insana hədiyə oluna bilər və onun vasitəsilə, yəni onun Allahı ona and verib hansısa bir hacətlərimizi Allahdan istəyə bilərik. Amma bundan əlavə hansısa bir niyyət edib qara bağlamaq, hansısa ağaca orada ondan hacət istəmək bunlar tamamilə yol verilməz. Təşəkkür edirəm. Mən dəfələrlə söyləmişəm və bu mənim boynumun haqqıdır. İmanımın gücü ilə bunu deyirəm ki, Azərbaycanda milli mənəvi dəyərlərimizin həqiqi təəssüfkeşi, mədəni irsimizin həqiqi təəssüfkeşi Azərbaycan dövlətidir. Amma nə edək ki, yerlərdə çoxlu sayıda insanlar xurafat və cahillik dönəmini xatırladan o saadət əsrindəki sevgili Rəsulullah necə əziyyətlər çəkirdi. Sanki həmin anlara dönmüşük. İnsanlar gedirlər, bir ağacı tapırlar, bu ağacı iplər bağlayırlar. Bəlkə bu ağacların dibindən kəsilməsi bu məsələlərin köklü
həllinə nail ola bilərik. Hı. Mümkündürmü? Məncə o ağızlar qəlblərimizdən çıxartmalıyıq. Yəni yo, mən bu ifadəni simvolik olaraq söyləyirəm. Tamamilə başa düşdüm, bəli. Və elə əvvəldə də dediniz ki, bundan vidalaşmağın vaxtı çatıb. Artıq Sovet dövrü deyil, maarifləndirmə səviyyəsi yüksəlib, imkanlar. Bu gün inan proqramı var. Bəli. Buna görə də bu məsələlərdən artıq yəni vaxtı çatıb ki, biz imtina edək. Bunun heç bir dini və elmi əsası yoxdur. Təşəkkür edirəm. Çox sağ olun. Buyurun xanım redaktor. Hal-hazırda qısa reklam fasiləmiz var, az sonra davam edəcəyik. Minnətdaram xanım redaktor. İslamda mərhəmət, birlik və bərabərlik var. Şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur. Reklamlar bitdi, verilişimiz davam edir. Nəzərinizə çatdırım ki, verilişimizin baş sponsoru Böyük Manqal restoranıdır. Ailəliklə halal süfrə ətrafında oturmaq istəyənlər, siz gözəl bir məkanda, milli üslubda bəzədilmiş Böyük Manqal restoranında ən gözəl təamları dada bilərsiniz. Peşəkar aşbazların halal məhsullardan hazırladıqları yeməklər sizi valeh edəcək. Öz doğmalarınızla özəl günlərinizi Böyük Manqal restoranında keçirməklə buranın daimi müştərisinə çevrilib güzəştlər əldə edə bilərsiniz. Restoranda spirtli içkilər qadağandır. Böyük Manqal restoranı Qoşa Qala qapısından içəri şəhərə gedən yolda sol tərəfdə Qüllə küçəsi 20 ünvanında yerləşir. Təşəkkür edirik verilişimizin baş sponsoru olan Böyük Manqal restoranına. Verilişimizin digər sponsoru Ovqat qalbasalarıdır. Sağlam qida və gözəl əhval ruhiyyə. Bu hissləri sizdə ancaq və ancaq ovqat yarada bilər. Sizin ovqatınız, yetər ki, dadasız. Bundan sonra yalnız ovqat barədə düşünəcəksiniz. Daima süfrənizdə onu görmək istəyəcəksiniz. Ekoloji təmiz məhsulumuz olan ovqat qalbasalarına. Bu qalbasalar həm də təbii qida, halal məhsuldur. Yerli məhsulumuz olan ovqatla əhvalınız yenilənər, ağzınız dada gələr. Təşəkkür edirik verilişimizin sponsoru olan Ovqat qalbasalarına və keçid alırıq tamaşaçı suallarına. Buyurun, telefon xəttində olan tamaşaçımızı eşidək. Buyurun. Eşidirik sizi. Axşamınız xeyir. Axşamınız xeyir olsun. Mən soruşmaq istəyirdim ki, əgər namazda hansısa namaz qrupularına sonra hansı zikir eləmək inamın istəyi yoxdursa, bu inamla bağlıdır mı, inam zəhli ilə bağlıdır mı? Məsələn, əgər namazı tez bitirmək və yaxud da ki, namazı biraz süslə yanaşmaq, bu inam hissi ilə bağlıdır mı? Təşəkkür edirəm. Allah sizdən razı olsun. Buyurun, Şahin müəllim. Bəli, ibadətin inamla sıx əlaqəsi var. Möminin surəsi var Quranda. Bəli. İman əhlini tanıtdırır və möminlər nicat tapdılar. Birinci xüsusiyyət olaraq namazlarında xuşu halında, yəni Allahın huzurunda tam təslim halda dayanırlar. Yəni, namaz imanın göstəricisi sayıla bilər və insan namazını tez-tez qılırsa və namazdan sonra dualar etmirsə, çalışmalıdır üzərində çalışsın və namazlarını bir qədər kamil şəkildə qılmağa çalışsın. Yəni, bütün bunlar təbii ki, insanın inamı ilə əlaqəlidir, amma məyus olmağa da dəyməz. Tədricən insan birdən-birə yaranmır bu hallar insanın. Tədricən yavaş-yavaş insan namazlarına vaxtında qılmağa diqqət yönəltsə, sonra namazlar qıldığı zaman ümumiyyətlə dediyi sözlərin mənasını öz dilində anlaması lazımdır. Nə dediyini bilməsi lazımdır və hansı sözləri Allahın huzurunda dediyini nəzərinə gətirməlidir, fikrindən keçirməlidir və tədricən insan ibadətində xuşu halı, yəni həmin deyilən o təslimiyyət halını əldə edə bilər. Təbii ki, bu tədrici bir yoldur. Təfəkkürlə, inamın güclənməsi mümkündür. Bəli, insan bu məsələlərə diqqət yetirməklə. Təşəkkür edirəm, minnətdaram sizə. Xanım redaktor. Çox sağ olun, tamaşaçı sualı olacaq indi, eşidək tamaşaçımızı, buyurun. Axşamınız xeyir olsun. Hacı Şahinə belə bir sualım var. Mənim yaxın rəfiqəm var, gözəl insandır, amma hamıya inanır. Bu düzgündürmü? Təşəkkür edirik Nurlu bacımıza. Buyurun. Sadə löflük həddində inanmaq təbii ki, düz deyil. Etimad etməliyik biz insanlara. Amma insan Quranda var ki, bir fasik adam. Yəni, aşkarda əhdini sındıran, günah edən, açıq-aşkar, fəsad törədən bir insan sizə bir xəbər gətirəndə onu yoxlayın. Yəni, bəzən biz şayələrin təsirinə düşürük bəzi insanlara inanmaq nəticəsində. Quran-ı Kərim buyurur ki, hər adamın hər sözünə də etimad etməyin. Sadə löflük həddinə qədər insanlara inanmayın. Təbii ki, etimad olmalıdır. Biz hüsnü zən halında olmalıq. Hüsnü zən deyildi, yəni insanlara etimad, inanmaq
olduqca vacib məsələdir və əsassız şəkildə insanların sözünü sual altına aparmaq səhvdir, yəni şübhələnmək yanlışdır. Burada bir orta yol tutulmalıdır təbii ki, biz etimad etməliyik, amma o insanlar ki, açıq-aşkar dəfələrlə bizi aldadır və yaxud da artıq onun yalancı olmasına, xəyanət etməsinə tam tutarlı dəlillərimiz var, biz yenidən ona inanmağımız düz olmaz. Hər bir halda bu məqamlarda ehtiyat gözləsək yaxşı. Təşəkkür edirəm, Allah sizdən razı olsun. Vaxtımız xanım redaktor nə qədər var? Vaxtımız hardasa bir 7 dəqiqə vaxtımız var. Buyurun, buyurun. Bizə yazan bir tamaşaçımızın sualını səsləndirmək istəyirəm. Əslində belə zənglər də çoxdur. Bununla buyurun. Bağlı çoxlu sayda tamaşaçımız zəng edir. Qeyd edir ki, Məhərrəmlik ayının 40 günü tamam olandan sonra Səfər ayı başlayır və nə vaxt bitir və Səfər ayında nələr etmək olar, nələr etmək olmaz? Təşəkkür edirəm. Hazır qısa olaraq. Əslində Məhərrəm ayından sonra Səfər ayı gəlir. Bəzi insanlar hesab edir ki, 40-dan sonra 10 gün Səfər ayı olur. Bu səhvdir. Bu Səfər ayı Hicri Qəmər aylarından biridir. Məhərrəm ayından sonra Səfər ayı gəlir və Səfər ayının 20 günü, yəni imamın 40-ına qədər hissəyə daxil olur. Ondan qalan 10 günü isə artıq ayın son 10 günlərdir. Bu son 10 günündə də ayın Peyğəmbərimizin vəfatı və İmam Həsənlə İmam Rızanın vəfatı, şəhadət günləri bu günlərə təsadüf edir deyə biz bütün bu 2 ayı artıq bir əzadarlıq ayı kimi qəbul edirik. Çünki hüzün ayı, Peyğəmbər Amma burada bir hökum yoxdur. Hökum yoxdur, yəni burada şəriət hökum yoxdur. Bu barədə biz də demişik çıxışlarımızda ki, bu ümumiyyətlə şəriət hökum bu könül məsələsidir. İnsanlar yəni belə deyə öz qəlblərinin səsi ilə bu ayları ümumiyyətlə hüzün ayı kimi qeyd edir. Kiminsə də qəlbinə girib bu sevgini biz ala bilmərik, əsərlərdir, ala bilmərik. Onu zorla qəbul etdirə bilərik. Təşəkkür edirəm. Xanım redaktor, çox sağ olun. Tamaşaçı sualı olacaq telefon xəttində. Eşidək tamaşaçımızı. Eşidirik. Axşamınız xeyir. Axşamınız xeyir olsun. Sizə bir sualım belədir ki, bu yuxu yozmalarına inanmaq nə dərəcədə doğrudur? Təşəkkür edirik. Haradasa elə şeylər var ki, yuxuda görürük onu və real olur o. Təşəkkür edirəm. Bu maraqlı sualdır. Yuxu geniş mövzulardan biridir. Bu baxımdan ki, yuxu haqda bir mənalı danışmaq çətindir. Nə elmi baxımdan yuxunun tam... Amma bəzən işarə də olur. Bəli, izahı verilə bilər. Nə dini baxımdan. Çünki ruhla əlaqəli bir məsələdir yuxu. Və təbii ki, bəzi hallarda insanlarda bir aludəli də görürük. Bizə çox müraciət edirlər. Gündəlik həyatını yuxu ilə... Bəli, hər hansı bir yuxu gördüyü də onu təhlil edir. Ondan nəsə bir gözləntisi olur. Onu yozmağı tələb edir başqalarından ya din xadimlərindən. Və həyatını sizin də qeyd etdiyiniz kimi yuxu əsasında qurur. Bu tamamilə yanlışdır. Amma eyni zamanda bəzən açıq, aşkar Allahın bir əlaməti olan yuxular da var. Quran-ı Kərimdə Həzrəti Yusifin yuxu yozmaları da var. Yəni bu olur və bunu insan bəzən aydın açıq bir mesaj alır yuxuda, hansısa bir məsələ ilə bağlı. Ümumiyyətlə, yuxuya əməl etməyə insan borclu deyil. Dini nöqteyi nəzərdən yuxuya əməl etmək insanın... Belə bir hökum yoxdur. Hökumu yoxdur, amma bəzi yuxular var, onsuz da insanı xeyrə dəvət edir. Ağlının dəvət etdiyi, ağlın hökm etdiyi məsələlərə dəvət edir. İlahi işarələrlə. İşarələrlə o yuxulara əməl edə bilərik, çünki ağlımız onun doğruluğunu... Təşəkkür edirəm, mükəmməl bir cavab. Buyurun. Bir tamaşaçı sualını səsləndirim. Yazır ki, mən şəhidin Allahın yanında əziz olacağına, vətənin müdafiəsinin iman məsələsi olduğuna inanaraq, könüllü vətənin müdafiəsinə getmişəm, döyüşdə ağır yaralanmışam. Vətən sevgisinə, şəhidlik zirvəsinə həqiqi inamı aşılayan proqramınıza Allahdan yardım diləyirəm. Çox xahiş elədi ki, bu minnətdarlığı oxusun, biz oxuyaq, onu səsləndirək. Qarabağ qazisi Vüqar Seyfullayev, Əlioğlu. Vüqar qardaşımıza bolluca şəxsən tanıyıram, sevgi və saygılarımı bildirirəm. Bizə belə bir qəhrəman qazimizin, bizim komandamıza, mənim şəxsimə verdiyi dəyərə görə mən ona çox-çox minnətdaram. İnşallah, mən ona söz vermişəm, İnşallah Allah o günü qismət edəcək ki, o hər zaman ağrıyır ki, mən ayağımı Qarabağda itirməkdən şərəf duyuram, amma ayağım orada, özüm burada. Mən inanıram ki, bir gün o necə şəhadət kəfəninə onun kimi millər bürünərək vətən və dövlət adına mücadilə veriblər, İnşallah Azərbaycan bayrağı o zəfər ünvanlı milli ordumuzun Ali Baş Komandanın rəhbərliyi ilə Xan kəndində dalğalanacaq və biz orada canlı efirdə qoşulmayacaq. Canlı efirimizə gələcək onda inşallah. Xanım redaktor sonra? Çox sağ olun. Artıq vaxtımız bitdi. Bizə ayrılan zaman. Təşəkkür edirəm. Allah razı olsun. Dəyərli Şahin müəllim, çox sağ olun. Çox sağ olun dəvətə görə. Həqiqətən də çox maraqlı və təsirli oldu. İnanmaq, şəhadət, bayraq, vətən, dövlət sevgisi. Allah dövlətinə, millətinə, bayrağına bağlı olan sizin kimi insanları mühafizə etsin hər zaman. Sevsin və sevindirsin ailəcə. Çox sağ olun. Əziz inamsevərlər,
əziz inananlar, Uca Allah hər birinizdən razı olsun. Uca Allah millətimizin və dövlətimizin düşmənlərinə bir an olsa belə fürsət verməsin. Uca Allah millətimizin və millətimizin və dövlətimizin düşmənlərini məyus etsin. Amin. Canımız qüdrəti əlində olan dağları, dərələri, dənizləri, dənizlərin qoynundakı balıqları bəndəsinin mənafiyinə xidmətə göndərən yenilməz qüdrətin və gücün sahibi olan tək Allah, o barıt qoxuyan səngərlərimizdə bizlərin namus və şərəfinin keşiyini çəkən qəhrəman milli ordumuzun zabit və əsgərlərini ani əcəldən, ani ölümdən, qəfil düşmən gülləsindən hər bir an mühafizə edərək öz əmanətində saxlasın. Əziz inam sevərlər, inşallah növbəti cümə eyni məkanda, eyni vaxtda sizlərlə görüşmək dualarımla ayrılıram. Allaha əmanət olun. Uca Allah canımız, can Azərbaycanımızı qorusun. İslamda mərhəmət, birlik və bərabərlik var, şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur.